15'dördü. Yani hala 15'inden ben orada bir grup talebelerle sohbet ediyordum. Kaydan da gördüm ki bu yoldan geçenleri, talebeleri burada saklayıp polis emektaşları, patrol hükümetinin emektaşları kanunsuz derme edildiler, yolu düz kesmediklerine göre. Ama gördüğünüz gibi tam kanunlu bir yerdi, yani buradan kesmiyorlar. Onlar dedi ki niye o yeri altından kesmiyor, üstten kesmiyorlar. Ve bunun ertesinde ben yani şekil çektiğinden ötürü 20 polis emektaşını köştüler bırakıyı. Siz burada devlet aleyhine işler yaparsınız ve hakimiyet söyleyiniz. Ve beni burada 20 nefer polis hapt edip 26. polis konumesine apardılar. O da şifayeti bir haberdarlık bıraktılar. Bugün benim saatte evime polisler gelip ve bildirdiler ki ben yasamal polisine gitmeliyim. İndi de 26. polis bölmesi reis memuru beni davet edip deyir ki bəs sizin haqqınızda çoxlu sayda polislər raport yazıblar. Raportun məzmunu bilmirəm nədir. Hər halda məni dəvət edib indi mən polisə gedirəm. İndi yəqin ki o polislər qeyd edir ki, güya mən hakimiyyət əleyhinə tələbələrlə belə deyək də iş aparmışam və yaxın. Mən bildiyiniz kimi prezidentliyə namizədəm hüquq müdafiə edəcəm. Mənim insanlarla danışmaq hüququm var və hər bir qanunsuzun qarşısını almaq üçün demək mənim bu hüququmdur, vəzifəmdir. Mən yenə deyirəm, bir verin, nə qədər qanunsuz məsələsi, elə orada da maşın saxlanılır, elə orada da maşınlar saxlanılır, bir verin, yəni qanun vericilə uyğun olaraq maşınlar sağ tərəfdə saxlanmalıdır, sağ ola yedir. O, bu qədər qanunsuzluq var. Mən ona deyirəm ki, niyə bunun qarşısında qalmışıdır? Amma tələbələri, 50 manat stipendiya alan tələbələri götürüb 20 manat cərimə edirlər. Amma gördüyünüz kimi, bu günlərim artıq tədbirə girişdirirlər. İndi mən polisə gedirəm. Həbs eləsələr, yəni heç bir qanunsuzluq etməmişəm, həbs eləsələr hücumları kimi yəqin ki, siz çatdıracaqsınız. Amma hər hansı bir məni azad etsələr, çıxıb, mən deyəcəm ki, məni nəzərdə çağırıblar. İndi 26-cı polis bölməsinə gedirəm. Əlləm, narahat olmayın. Nə səbəbdən, nəyə görə saxlandınız? Bilmirəm, məhkəməyə çıxma protokoldan getmişim. Bir daha da ben ne oldu? Məhkəmə səhifəsi aldılar 11'e ama təzədən məni polisə aparırlar. Neylə bağlı? Bilmiyorum. 310'dan güya dövlət əleyhinə çağırışlar eləmişəm. Nə bilim nə vardı şu. Sabah saat təzədən polisə çağırırlar. Təzədən polisə aparırlar. Ola bilsin ki indi aparıb şərləyib həbs edəsin. Hal-hazırda ara gəlir. Hal-hazırda polislər tökülüb bura mənim yerimdən qaytarırlar 26-cı polis bölməsinə. Yəni ola bilsin ki, orada hakim dedi ki, biz hüquqları pozmaq istəmirik, sabah saat 11-20'ye təyin olunsun. Ona baxmayaraq polislər məni bıraxmadı ki, siz Yasamal rayonu 26-cı polis bölməsinə aparılmalısınız. Şimdi mən dalımdan gəlirlər 26-cı polis bölməsinə gedirəm. Vəkilimiz yine orada məni tutarlar, həbs edərlər, eləyərlər, eləməzlər, bilirsiniz hər şey. Sabahları indi ora gedirəm, 26-cı bölməyə. Haradadır maşın? Biz vəkildən ora gedirik. Bilmirik. Sabah saat 11:20'ye məhkəmə yani təyin edilsin. Polisə nə dəvət edib bilmirəm. Yəni ki, tutma, şərri tutmaq istəyirəm. İlmaz. Evi o götürün. Bir nafiyə buyur. Saniyə üzr istəyirəm bəy. Buyurun. Bir daha bir skandalliyə qarşı 310.1 maddəniz vaxt qatarlar məcəlləsi ilə bağlı protokol tərtib olunub ki, güya o polisin qanuni tələblərinə tabi olmayıb. Bu da bir, iki gün öncə Vidadi İskəndərlinin o Facebookda da paylaşdığı məsələlərlə bağlıdır. O polislər tərəfindən yol hərəkət qaydalarını pozan piyadalara cərimə yazılması ilə bağlı olan məsələ ilə bağlıdır. Araşdırma aparıldı, amma bütün protokollarda, rəsmi hər şeylərdə onun polisə, yəni sırf nəticə hissəsi 310 nöqtə
sözler hamısı dövlətçiliyə əleyhinə çıxır, yəni dövlətçiliyə fikirlər səsləndirib, ayın 5-inə miting təşkil edib və s. Cəmaat o mitinglərə çağırır və s. bu şəkildə. Bir də məhkəməyə biz əvvəlcə mən vəsatət verdim ki, işdən tanış olmaq üçün proses təxirə salsın. Hakim dedi ki, yox, mən bu prosesi mütləq bu gün keçirməliyəm, bunu təxirə sala bilmərəm. Amma vaxt verdi, təxminən biz yarım saat ərzində biz iş materialları ilə tanış olduq. Bundan sonra isə hakim müəmmalı şəkildə birdən-birə fasilə yönetində fasilədən qayıdıb gəlib prosesi salmağa təxirəməliyik. Bir də bura gələn polis əməkdaşları deyirlər ki, bölməyə getməliyik, xahiş edərlər ki, bölməyə gedir. Bir dadı mən böyük fərz eləmədi, indi biz bircə bölməyə gedir. Burada sual var, sələ bölmədə qalır. Hələ ki, indi bölmədə nə olacaq bilmirik, amma yəni normalda onun əməli intibati xəta məsələsinə görə qala bilməz. Hal-hazırda bu çox sayılı polis əməkdaşları məhkəməyə getirilmişdir. Bu nə yəni, biz də bilmədik ki, nə üçün gətirilib. Biz etiraz elədik polis əməkdaşlarının. Yəni mən öz yəni şahid qismində dindirildilər. İstərdən şahid qismində gələn vardır. Sonra gələn partiya Vidadi İskəndərini aparmaq üçün gəlmişdir. Biz dedik ki, bu qanunsuzdur. Əgər dəvət edirsə, biz öz maşınımızla sərbəst şəkildə polis arasına gələ bilərik. Yəni siz onu apara bilməzsiniz burada. Onlar da razılaşdılar və indi biz bir yerə ora gedirik. Müəllim özünüzü bir də təqdim edin. Anar Qasımov vəkili. Məhkəmə Vidadi İskəndərinin barəsində 12 qısa müddətinə həbs vaxtı təmir tədbiri getdi. Bugün saat artıqda 11:30-dan başlayan məhkəmə prosesi fasiləsiz indiyə kimi davam edir. Hər şey detallı olaraq bütün şahidlər dindirdik, suallar verdik. Təhlükəsiz şəhər kamerası görüntülərini tətbiq elədik. Və yəni sübut elədik ki, Vidadi İskəndərli tərəfindən polisin hansısa bir qanun tələblərinə tabi olmamalı baş verməkdi. Buna baxmayaraq məhkəmənin yekun qərarı İndiyə kimi gedən məhkəmə prosesinin obyektiv aparlar, yəni verdiyimiz vəsatətlərin təmin olunması və s. hətta jurnalistlərin iştirakının təmin olunması qərar məhkəmənin əvvəlki davranışına uyğun olmadı. Hətta mən son çıxışında da hakimə müraciət elədim ki, necə ki məhkəmə prosesində obyektiv davranmışsınız, qərar qəbul edərkən də öz müstəqilliyinizi və obyektivinizi görürsünüz. Çox təsir ki, məhkəmə bunu bacarmadı. Və dünəndən əslində hadisələrin dünənki inkişafı belə bir qərar olacağını, yəni hansısa bir müddətə həbs veriləcəyini gözləməyə əsas verirdi. Çünki dünən heç bir qərar olmadan məhkəmə prosesi təxirə salınıb, Vidadi İskəndərli polis tərəfindən saxlanıldı və gecəni polis bölməsində qalmalı oldu. Ona görə də yəni gözlənilən idi ki, bugün belə bir qərar olacaq. Dünən polis bölməsində götürüb şahid verəcək. Dünən polis bölməsində aparılarkən nə baş vermişdi? Dünən polis bölməsinə, siz dünən jurnalistlər də buradaydı, gördünüz ki, əlavə polis qüvvələr gətirmişdi. Biz də izah elədik həmin polis səfərlərinə ki, əgər dəvət edilsə, biz öz maşınımızla özümüz gedə bilərik. Yəni, siz bizi məcbur aparmağınızı ehtiyac yoxdur. Getdik, əvvəlcə orada mənim polis bölməsinə buraxmaq istəmədilər, 26-cı polis bölməsinə. Sonra etirazlarımızdan sonra mən bölməyə daxil oldum. Amma polis bölmənin rəisi gəlib məni bölmədən kənarlaşdırdı və bildirdi ki, yəni onun Vidadi İskəndərli ilə tək-bətək söhbəti var. Amma bu tək-bətək söhbət nəticə ondan ibarət oldu. Sonra da bildirdilər ki, Vidadi İskəndərlinin bu gecə burada saxlanılması barədə qərar var. Amma o qərarı bizə verməz. Anar Qasımov. Anar Qasımov. Siyasi sifariş etsə verirəm. Və mən eləyər ki, bu siyasi sifarişin arxasında nəinki ölkənin prokurorluğu, nəinki nəqliyyat naziri, nəinki vergi naziri hesab edirəm ki, ölkənin prezidenti İlham Əliyev buna qiymət verməlidir. Çünki mən prezidentliyə namizəd idim, dəfələrlə baş prokuror məni demiş ki, sizi həbs edəcək və nəticə bu oldu ki, bugün 10 üstdə inzibati cəza verdilər. Hətta dövlət çevrilişində iddiam edirdilər məni. Dünən hər hansısa bir təzik oldu bu bölümdə. Bəli, bir sütka qanunsuz olaraq mən polisdə qalmışam gecə. At, sus. Bunu işgəncə hesab edirəm. Səbəbi nə idi məhkəmənin qərarı? Bilinmədi səbəbi. Səbəbi o idi ki, sadəcə olaraq məni psixik və fiziki təsir göstərib məni yolumdan çəkindirmək idi. Mən yolumdan çəkinən deyiləm, mübarizə davam edir. Bütün jurnalistlərə də salamımı çatdırıram. Və bilin, dostlarıma da deyirəm ki, möhkəm olsunlar. Əgər nəsib olsa 10 gündən sonra çıxmağa, çünki bu 10 sutkada
Ne desen eləyə bilərlər. Hətta məhz eləyə bilərlər. Tam səmimiz ilə. Hətta nasıl hesab edirlər? Hətta dünəndən, saat 16-dan. Yəni hüquqi qiymət ki, hüquqi qiymət verdilər. Bir kütlə qanunsuz saxlamamı, polisin qanunsuz hərəkətini məhkəmə qanunlaşdırdı ki, dünəndən hesab. 10 sütka verirəm, 1 sütka oradan çıxırıq. Yəni dünəndən hesab olunur. Öpürəm hamınızı. Sağ olun.